Biz qələbə mədəniyyətimizi bütün dünyaya nümayiş etdirməliyik. Bunu realla eksklüziv açıqlamasında Azərbaycan Respublikası mədəniyyət naziri Anar Kərimov deyib. Burada da bu məsələlərə çox gözəl necə deyirlər, şərh verildi. Biz həm hərbi qələbiyyət qazanmışıq, həm diplomatik və həm də ki, mədəni. Və ona görə də ki, biz bir Azərbaycan xalqı, bir qalib xalqı olaraq bu il öz o qələbəmizi, o mədəniyyət qələbəmizi də və qələbə mədəniyyətimizi də eyni zamanda dünyaya göstərməliyik. Və bu da təbii ki, cənab prezidentin bir çox çıxışlarında əks olmuşdur. Şuşanın mədəniyyət paytaxtı elan olunması, Nizami ilinin bu il qeyd edilməsi, deməli böyük qayıdış layihəmiz bunlar hamısı o mədəniyyət o qələbə mədəniyyətinin bir təzahürləridir. Və biz hesab edirik ki məs bu cənab prezidentimizin də rəhbərliyimizin də o göstərdiyi o strateji istiqamət üzrə mədəniyyət naziri olaraq əlimizdən gələni təöfələr verəcək ki bu qələbə mədəniyyətimizi həm ölkə daxilində, həm xarici də yüksək səviyyədə təbliğ edə bilək.